14 oktyabr 2020-ci il. 4 il əvvəl Müzəffər Azərbaycan ordusu böyük zəfərə gedən yolun yeni hərb tarixini yazırdı. Vətən müharibəsinin 18-ci günü cəbhədən gələn gözəl xəbərlərə sevinirdik. Ordumuz Füzuli rayonunun Qaradağlı, Xatunbulaq, Qarakollu, Xocavənd rayonunun Bulutan, Məlikcanlı, Kəmərtük, Təkə, Tağaser kəndlərini işğaldan azad etdi. Bugün bu xəbəri Prezident İlham Əliyev rəsmi Twitter səhifəsində paylaşdı. Azərbaycan ordusu gecə və səhər saatlarında Ermənistan silahlı qüvvələrindən ümumilikdə 3 ədəd Elbrus raket qurğusunu məhv etdi. Cəbhənin Füzuli rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinə məxsus pilotsuz uçuş aparatı bölmələrimiz tərəfindən vuruldu. Cəbhədə ağır zərbələr alan Ermənistan silahlı qüvvələri yenə də mülki əhalini hədəf seçdi. Yaşayış məntəqələrimizin ağır artilleriya qurğularından və raket sistemlərindən atəşə tutulması nəticəsində oktyabrın 14-ü günorta saatlarında həlak olan mülki əhalinin sayı 43 nəfərə, yaralıların sayı isə 214 nəfərə çatdı. Erməni ordusu azərbaycanlı jurnalistləri də atəşə tutdular. Baş prokurorluq düşmənin Tərtər rayonunun yaşayış məntəqələrini atəşə tutması nəticəsində 8 nəfərin xəsarət alması ilə bağlı məlumat yaydı. Bununla belə ordumuzun zəfər yürüyüşü davam edirdi. İnformasiya cəbhəsində də fəal idi. Dövlətimizin başçısı Fransanın Frans 24 televiziya kanalına müsahibə verərək Azərbaycan həqiqətlərini bir daha dünyaya bəyan etdi, haqq səsimizi hər kəsə duyurdu.